Əziz və dəyərli xalqımız, özəlləşdirmə çeklərini ümidlə saxlayan vətəndaşlar. Özəlləşdirmə çekləri barədə nəyi bilmək vacibdir? Burada sizin üçün qeyd edəcəm. Birincisi, Əmlak Komitəsi prezidenti aldadıb. Çünki məhkəmə zamanı Əmlak Komitəsinin nümayəndələri özəlləşdirmə çekləri prezidentin fərmanı ilə dövriyyədən çıxarılıb deyərək öz günahlarını və xalqa qarşı olan cinayəti prezidentin üstünə atdılar. Diqqət edin, prezident öz fərmanında açıq-aydın yazıb ki, istifadə olunmayan özəlləşdirmə çekləri qanunvericiliklə dövriyyədən çıxarılır. Bir də deyirəm, qanunvericiliklə dövriyyədən çıxarılır. Mülki məcəllə qiymətli kağızların dövriyyədən çıxarılmasını tənzimləyir və orada yazılır ki, qiymətli kağızların dövriyyədən çıxarılması ancaq və ancaq mətbuatda elan verildikdən sonra başlayır. Eyni zamanda qiymətli kağızların dövriyyədən çıxarılması qaydasının hazırlanmasının Mərkəzi Banka aid olduğu da bir başqa qanunda göstərilib. Bu günə qədər nə elan olunub, nə də istifadə olunmayan özəlləşdirmə çeklərinin dövriyyədən çıxarılması qaydası hazırlanmayıb. Bu faktları bilə-bilə məhkəmələr şərəfsiz oliqarx məmurlarla əlbir olub, şifahi sözü qanundan üstün tutaraq prezidentə və xalqa qarşı düşmənçilik edir. Yalan deyilmiş, şifahi sözə məhkəmələrdə hüquqi qüvvə verməyə çalışırlar. Cənab prezidenti aldadaraq ona yalandan çekləri qanunvericiliklə dövriyyədən çıxarmışıq deyirlər. Bu isə tək şərəfsizlik, ləyaqətsizlik və qeyrətsizlik deyil, həm də xalqa və prezidentə qarşı düşmənçilik və cinayətdir. Hətta məhkəmələr zamanı belə bir şayə buraxılır ki, məhkəmə sədrlərinə prezident aparatından kimlərsə zəng edib və onlara burada belə məsləhət olunub deyirlər. Hətta əgər belə bir tapşırığı prezident aparatından işləyən kimsə veribsə, deməli o qeyrətsiz şeytan məmurlar birbaşa prezidentin düşmənləridir. Belə şeytanlar həm də xalqın düşmənləridir. Bildiyiniz kimi tezliklə bu məsələyə Ali Məhkəmədə baxılacaqdır. Hamımız Ali Məhkəmənin qarşısında toplaşmalıyıq. Sayımız çox olmalıdır ki, cənab prezidentdən qorxmayıb, ona və bizə qarşı düşmənçilik edənlər bizim birliyimizdən, sayımızdan qorxsunlar. Ən əsası, ümid etməliyik ki, bizim birlikdə haqq səsimiz cənab prezidentə tez bir zamanda çatacaq. Hamıdan xahiş edirik, Ali Məhkəməyə təyin olunan gün hamı, ailə üzvləri, həyat yoldaşları, uşaqları ilə birlikdə Ali Məhkəmənin qarşısında olaq. Bir-birimizə dəstək və ümid verək. Hamı gəlsə və bizim sayımızı görsələr, inanın ki, mütləq prezidentə düzgün məlumat verəcəklər. El gücü, sel gücü. Dostlar, məhkəmədə iştirak etmək vacib deyil. Vacib olan bizim ailələrimizlə birlikdə məhkəmə qarşısında olmamızdır. Havalar da inşallah yaxşı olacaq. Hesab edin ki, ailəniz və dostlarınızla birlikdə gəzintiyə çıxmısınız. Vaxt barədə sizə məlumat verəcəyik. Dostlar, siyasi baxışdan müxalifət və ya iqtidar olmasından asılı olmayaraq, biz şeytanlara və onlara əlbir olanlara qarşı birlikdə mübarizə aparmalıyıq. Xalqa və prezidentə qarşı düşmənçilik edən qeyrətsiz oliqarx məmurları birlikdə ifşa etmək vacibdir. Prezidentin bizim səsimizi eşitməsi üçün birlikdə ailələrimizlə birlikdə haqqımızı tələb etməliyik. Dostlar, unutmayın, yalvarmaq, yaltaqlanmaq yolu ilə haqqa çatmaq olmaz. Haqqı tələb etmək lazımdır. Haqq uğrunda mübarizə, cihad etmək lazımdır. Özəlləşdirmə çekləri ilə bağlı yeni ajiotaj başlayıb Azərbaycanda.
90-cı illərdə buraxılan bu çeklərin hətta 40 min manat dəyəri ola biləcəyi ilə bağlı yeni bir təbliğat dalğası yaranıb. Yadımdadır ki, bu çeklər buraxılandan üzü bəri 28 may metrosunun həndəvərində çek bazarı yaranmışdı. Deyəsən, hətta indi də davam edir. O zamanlar da, yəni 90-cı illərin sonunda da bu çeklərlə bağlı gülməli proqnozlar verilirdi. Yəni, fantastik qiymətlər barədə optimist rəylər yağırdı. Birincisi, bu çeklərin ömrü bitib, mənəvi ömrü bitib. Onlar heç zaman heç nəyə yaramayacaq. Azərbaycanda özəlləşdirmə azad bazar argumentləri olmadan gedir. Özəlləşdiriləcək nəsnələr qalıbsa belə, onlara tamah salanların həmin çekləri əldə etmə imkanları başqalarından daha artıqdır. Yəni, prinsipcə özəlləşdirmə hər hansı obyektin, mülkün, istehsal obyektinin özəlləşdirilməsi mafiya kurallarına uyğun olaraq aparılır. Özəlləşdirmə kimi yox, ələ keçirmə, mənimsəmə şəklində baş verir. Əlbəttə, əgər kimilərsə bu çeklərlə bağlı sadəlöv romantik duyğular bəsləyirsə, belə romantik duyğuları məhv etmək kimi qəddar bir əməlin və niyyətin sahibi olmaq istəməzdim, amma həmin çekləri o zaman dövriyyəyə buraxan Heydər Əliyevin belə o çeklərlə əhalinin mülk sahibi olması kimi bir planı olmayıb. Yəni, özəlləşdirmə çeklərinin dövriyyəyə buraxılması fırıllaq niyyətlərlə baş verib, o qaydada da davam edib, indi də davam edirsə, yenə də fırıllaqçılıq üzərindədir. Əslində, mənə belə gəlir ki, bizim sadəlöv vətəndaşlarımız bu çeklərlə bağlı illüziyaları xoş niyyətlərlə bərpa etməyə çalışırlar. Adamlar ümid edirlər ki, gerçəkdən bunlar nəyəsə yaraya bilər. Ümid axı bütün başqa qapıların, hətta sərhəd qapılarının qapandığı ölkələrdə salamat qalmış çox az saylı argumentlərdən biri olur. İşin bazar və ya qeyri-bazar məntiqini də bir kənara tullayın. Bir anlıq xəyallardan yox, gerçək istiqamətlərdən mühakimə edin. Əliyevlər istəyərlərmi ki, Azərbaycanlılar mülk, biznes, obyekt, pul sahibi olsunlar? Əliyevlər rəva görərlərmi ki, Azərbaycanlılar azad şəkildə biznes qurub varlana bilsinlər? Əgər bunu istəyərlərsə, o zaman nədən insanların varlanması və özünə güzəran qurması üçün zəruri olan bütün qapıları qapadır, işıq gələn bütün deşikləri qapadırlar ki? Yəni, gerçəkdən hələ də Heydər Əliyevdən miras qalmış hansısa xəlqi planların plan qırıqlarının olduğuna inananlar necə var ola bilir? Bir millətin başına bir sülalə daha hansı oyunları açmalıdır ki, bu sülalənin bu millət üçün heç zaman zərrə qədər də fayda vermək niyyətinin olmadığını anlamaq bu qədər çətin olsun. Əlbəttə, xəyalpərvər həmvətənlərimiz hansısa işbazların at oynatması üçün çek bazarının canlandırılmasında bilmədən iştirakçı ola bilərlər. Həmin adamlar da bunu xoş niyyətlərlə etmiş ola bilərlər. Amma bu çeklər üzərində plan qurmaqla nələrsə qazanmaq mümkün deyil, olmuyub və olmayacaq. Mənim mülahizəm budur. Nəyə görə bu məsələni fərqləndirdim? Ona görə ki, son bir ay ərzində 100 nəfərdən artıq insan mənə müraciət edib və həmin insanları cavabsız qoymaq istəməzdim. Həm də insanlarımızın mənasız istiqamətlərə boşuna enerji sərf etməsinə heyvim gəlir. Əliyev ailəsi sizin qazanmaq şansınızın ola biləcəyi heç bir yolu açıq qoymaz. O cümlədən mənəvi ömrünü başa vurmuş bu kağız parçaları ilə qazanmaq imkanlarınızı. Bu sülalə yalnız sizi istismar etmək üçün var. Onların başqa planları yoxdur. Bu yaxınlarda bu özəlləşdirmə çekləri haqqında yayılan söz-söhbətə münasibət bildirmişdim və demişdim ki, cəmaatın başını piyləyirlər. İnsafən ilə cəmaatda da az yoxdur. Ölkənin əhalisinin nəşriyyəti özünü lox yerinə qoyub. Lap elə dünən idi, belə bir video atdılar mənə ki, həyəcanlı başlığından adamın tükləri ürpərirdi. 100 minlər meydanda, nə bilim, daha nələr. Baxıram ki, söhbət özəlləşdirmə çeklərindən gedir. Kimlərinsə əlində hələ qalıbmış və bu çekləri əlində saxlayan 10 minlərlə insan var. Səbəbi mənə məlum deyil. Sonra baxıram ki, bir yığın tanınmış, cəmaata ağıl vermə iddiasında olan şəxslər də var bu zümrənin içində və inadla, israrla gözləyirlər ki, bəs günün birində bu çeklərin vaxtı açıla bilər.
Məhkəmə yığışdı, qərar verdi ki, gedin, dağılışın, bu çeklər bir daha verilməyəcək. Bu məsələnin bir tərəfi, yəni əslində həmin o izdiham da bu məhkəmədən ya gözləntilər üçün, ya da həmin məhkəməyə bir növ əzələ göstərmək üçün toplaşmışdı. Əlbəttə, bunların bir təşkilatçısı planı var. Ola bilməz ki, olmasın. Olsun, yəni, bunda bir işim yoxdur. Tək kimlərsə milləti hansısa maraq qruplarına görə də olsa təşkilatlandırsın, bu sosial vərdiş tamamilə itib getməsin. Amma axı sözüm yarımçıq qaldı. Heydər Əliyev bu özəlləşdirmə çeklərini 1996-cı ildə konfet kağızı kimi nəzərdə tutaraq dövriyyəyə buraxdı. O zaman çoxları ümidlə bağrına bastırdı bu çekləri ki, birinin qiyməti $1000 olacaq, $4000 olacaq və s. Ay insanlar deyirdim və həm də yazırdım Azadlıq qəzetində ki, buraxın bu avara ümidlərin başını. Heydər Əliyev Azərbaycanlılara adam başına $1000 pul verməz. Bu nəslin verən əli yoxdur. Azərbaycanlılardan adam başına $10.000 qoparar, yığar, toplayar, amma Azərbaycanlıların hərəsinə və ya ailə başına belə $1000 verməz. İlham Əliyev də onun oğludur və ildə ən azı 4 dəfə hər fəslin əvvəlində bəyan edir ki, Azərbaycanda Heydər Əliyevin idarə etmə üsulu davam edir. Yəni İlham Əliyev də Azərbaycanlılara adam başına $1000 pul verməz, heç $100 da verməz. Alar, necə ki cərimələri artıq qoşa sıfırlarla alır, amma verməz. Buna görə də mən əlində özəlləşdirmə çeklərini sıxıb 30 il saxlayan adamların səbr və inatkarlığı qarşısında baş əyərək bir daha bildirirəm ki, bu inatkarlığı o zaman göstərmək lazım idi ki, Azərbaycanın mal dəyərini bu kağız parçaları ilə simvollaşdırıb əhaliyə konfet kağızı kimi payladılar. İnsanlar da fərqinə varmadılar ki, bu kağızların içində heç konfet də yoxdur, eləcə kağızdır. Azərbaycan boyda ölkənin bütün müəssisə və təsisatlarını bu kağızlara bürüyüb aldılar, kağızları soyub cəmaatın üstünə atdılar ki, bunları bərk-bərk saxlayın, nə zamansa Allah əvəzini verəcək. Yoxdur bu söhbət. Əvvəlindən yox idi və ola bilməzdi. Bu kağızların üstündə Heydər nəfsi zərb olunub və onlardan bərəkət gözləmək yayın cırhacırında böyük səhrada qar yağışını gözləmək kimi bir nəsnədir. Amma ümid etmək istəyirsinizsə, edin də mən nə deyə bilərəm ki?